Ekspert İlqar Hüseyinli bizi xəttə gözləyir. Suallarımız olacaq. İlqar bəy, salam, sabahınız xeyir. Aleyküm salam. Bina həyətlərinin ayrı-ayrı şəxslərə satılması halları var. Ümumiyyətlə, belə ərazilər satıla bilərmi? Necə satırlar bunu? Təbii ki, əgər binanın ərazisindən aralıda düşərdə, bina sakinlərinin, bina tikilən dövrdə bina sakinlərinin sosial infrastruktur imkanlarının yaxşılaşdırılması üçün nəzərdə tutulmayan dövlət fondunda olan torpaqlardırsa, bu satıla bilməz. Əgər bələdiyyə mülkiyyətində olan torpaqlardırsa, bələdiyyələrin həmin torpaqları satmağa müstəsna hüquqları var. Yəni, bu, bax, o aslı da o torpağın kadastr planına baxmaq və müəyyənləşdirmək ki, bu hansı mülkiyyətə məxsusdur. Dövlət mülkiyyətinə, yoxsa özəl mülkiyyətə, yaxsa ki, bələdiyyə mülkiyyətinə. Ümumiyyətlə, binaların həyətini və orada o ayrılan infrastruktur üçün uşaqların oynaması, digər məqsədlər üçün ayrılan yerlərin satılması məqsədə uyğun deyil, bu qanunsuz hərəkətlərdir. Hal-hazırda bak kadrlarda sürətdə də gördük ki, birinci mərtəbədə yaşayan sakinlər öz evlərini, eyvanlarından belə deyə bir yol açırlar, həyat yanı sahəni zəbt edirlər, bağlayırlar, hasallayırlar və bu da təbii ki, digər sakinlər üçün narahatlıq yaradır. Bak, bununla necə mübarizə aparmaq lazımdır sizcə? Necə həll olunmalıdır bu problem? Bu yalnız bina sakinlərinin hüquqlarını pozmur. Eyni zamanda ümumiyyətlə çox ciddi problemlər yaradır. Bəzən elə bax, bu artırmaların səbəbindən və yaxud da ki, deyək ki, zəbt olunmuş ərazilərin səbəbindən bəzən binalarda yanğın yaranan zaman ümumiyyətlə yanğın söndürən maşınlar, bəzi hallarda təcili təxirə salmaq tibbi yardım maşınları binanın o lazım olan məsafəsinə yaxınlaşa bilmir. Və bu təbii ki, eyni zamanda bina sakinlərinin də hüquqlarına çox ciddi problem yaradır. Onların, deyək ki, normal bina həyətində istirahət imkanlarını tükəndirir. Ondan eyni zamanda kommunal sistemin qurulması baxımından çox ciddi bina sakinlərinin işlərində problem yaradır. Bəzən qeyri-adi ixtiyar halda görsən binanın bütün telefon qovşaqları və digər həmin o lazım olan sistemlər o zəbt olunan ərazidən keçir. Bu da sakinlər arasında ciddi bəzi hallarda çox ciddi qarşılıqlı narazılığa gətirib çıxarır. Yenə də çıxış yolu cərimələr, cəzalar. Belə həyətləri satan qurumlar, məmurlar cəzalandırıla bilərmi? Təbii ki, məmurlar da cəzalandırılmalıdır. Ona sərəncam verən şəxsin özü məhkəmə qarşısına çıxarılmalıdır. Yəni, bu məhkəməni də qaldıran bu mülki iddianı edən kimlər olmalıdır? Həmin sakinlər olmalıdır. Sakinlər dövlət orqanlarına bizim çox təəssüflər olsun ki, müraciət edir. Və dövlət orqanlarının da gərəkli addımların atılmasının şahidi olmuruq. Amma bir zəncirvari, bir ötür-ötür sistemi yaradırlar. O, onun üzərinə göndərir, bu, bunun digər dövlət qurumuna ünvanlıdır və nəticədə sakinlər illər boyu, bax, bu, deyək ki, süründürməsiliyinə məşğul olur. Əksinə, mən düşünürəm ki, bax, onu birbaşa dərhal həmin o qanunsuzluğa yol verilən məmur, sərəncam verən şəxs qanunsuzluqla cəzalanmalıdır. Bir mənalı şəkil. Təşəkkür edirik. Təşəkkür.